İkinci dozadan 6 ay keçən COVID sertifikatları fevralın 15-dən qüvvəsini itirəcək. Buna görə də poliklinikalara booster doza qəbuluna gələnlərin sayı artıb. Bəzi hallarda yeni variantlara qarşı qorumanı gücləndirmək üçün peyvəndin əvvəlkindən fərqli növü tətbiq oluna bilər. İkinci doza vaksinin qəbulundan 4 ay keçdikdən sonra koronavirusa qarşı immunitet azalmağa başlayır. Odur ki, COVID sertifikatı 6 ay sonra qüvvədən düşür. Müddətin azalması isə peyvəndlənmənin 3-cü mərhələsi. Booster doza prosesini sürətləndirib. Aktiv surətdə qoşulurlar və deyək ki, məsələn, öz müəssisəmiz tərəfindən gün ərzində, məsələn, elə dünən üçün 235 nəfər artıq vaksinlənib ikinci doza vaksin üçün, 3-cü doza vaksin üçün müraciət edib. Booster doza üçün gələnlərin əksəriyyəti peyvəndin əvvəlki 2 dozasından fərqli növünü seçir. İkinci dozadan artıq 6 ay keçdiyinə görə 3-cü dozaya gəldim. 3-cü dozaya gəlmişik, Pfizer-i seçmişik. 6 ay keçib gəlmişəm 3-cü vurma. Pfizer-i keçirəm, 3-cü dozamı keçirəm. 4-cü dozayı vurdurmaya gəlmişəm. Booster doza immuniteti yenidən gücləndirməyə və peyvəndin effektivliyini artırmağa kömək edir. COVID-19 virusunun ştamları demək olar ki, mutasiya uğrayan ştamlardır və yenilənir. Yeni ştamlar artıq meydana çıxmağa başlayır və buna qarşı davamlılıq, immun reaksiyanın olması üçün 3-cü dozanın vurulması Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən vacibliyi vurğulandı. Vaksinasiya həqiqətən də bu virusa qarşı yoluxmanı sayının azalmasına gətirib çıxarır. Həkimlər deyir ki, yoluxub sağalan şəxslər də 6 ay sonra peyvəndin 3-cü dozasını qəbul edə bilərlər. Qeyd edək ki, booster dozu üzrə vaksinasiya olunanların sayı 1 milyon 500 mini keçib. Booster dozadan sonra vaksin sertifikatı müddətsizdir. Hicran Nəsibova, Bəxtiyar Nəsirli, Südabə Sabir qızı, ARB Xəbər.